Deməli, bir kişinin həyat yoldaşı rəhmətə gedir. Uzun illər keçir üstündən. Buna dostu deyir ki, evlən də sənin həyat yoldaşın rəhmətə gedib. Sən də tək yaşayası deyirsən ki, təkliyi Allaha məxsusdur. Sən də ailə qur. Deyir ki, mən onun üçün bir insan tapa bilməyəcəm axı evlənim. Deyir, nə bilirsən ki, onun üçün bir insan tapa bilməyəcəksən və ya tapdığın insanla onu qədər xoşbəxt olmayacaqsan. Deyir ki, biz bir gün evdə dalaşdıq, bir-birimizin qəlbini qırdıq. O mənlə pis danışdı, qəlbim qırıldı. Mən ondan pis danışdım, onun qəlbini qırdım. Axırda ona dedim ki, çıx ged atangilə. Bu da çıxdı getdi. Bir müddət tək qaldım evdə deyir. Gördüm ki, yox, təkliyi mənə sıxır da, onsuz qala bilmirəm də. Fikirləşdim ki, gedim üzr istəyim, qaytarım, gətirim evimizə. Getdim, deyir, atası gilə qapını döydüm, qapını bu açdı. Yoldaşı. Deyir, hər dəfədə qapı döyüləndə bu açılmış ki, mən gələcəm. Qapı açılan kimi deyir, boynumu qucaqladı, qulağıma dedi ki, atamgil bilməsin ki, biz dalaşmışıq. Deyir, mən atamgilə demişəm ki, iş səfərinə getmirsən, sən gələnə qədər biz burada qalacaq. Deyir, mən belə insanı ikinci dəfə hardan tapacam?